İqtisadi əməkdaşlıq təşkilatı parlament asambleyasının sədri Pakistandan Azərbaycana keçib bu barədə asambleyanın Bakıda keçirilən 3-cü ümumi konfransında Milli məclisin sədri Sahibə Qafarova məlumat verib. Tədbirdə İqtisadi əməkdaşlıq təşkilatı parlament asambleyasının baş katibi Türkiyə, Pakistan, İran, Qazaxıstan, Özbəkistan, Tacikistan və Qırğızstanın parlament rəhbərlərinin başçılığı ilə nümayəndə heyətləri iştirak edib. Postpandemiya dövründə əməkdaşlıq çağırışlar və bərpa imkanları adlı konfransda pandemiya ilə mübarizə və onun nəticələrinin dan qaldırılmasının vacibliyinə toxunan Sahibə Qafarova Azərbaycanın pandemiyadan ən çox zərər çəkən ölkələrə yardım göstərdiyini vurğulayıb. Spiker Azərbaycan və Ermənistan arasında sülh quruculuğu istiqamətində atılan addımlardan da danışıb. Azərbaycan regionda uzunmüddətli sülh və sabitliyin təmin olunması istiqamətində səylərini təbii ki davam edir. Azərbaycan sülh danışıqlarına başlamağa da hazırdır. Ermənistan anlamalıdır ki, öz üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməli, konstruktiv yanaşma nümayiş etdirməli və qeyd olunan prinsiplər əsasında münasibətlərin normallaşmasına getməlidir. Bu, regionda real sülhə və sabitliyə nail olmağın yeganə yoludur. Azərbaycan torpaqları işğal olunmuşdu və beynəlxalq təşkilatlar torpaqların işğalını tanımışdılar. Problemin həlli üçün ATİM-imiz qrupu yaradılmışdır. Ancaq bu təşkilat 30 ildən çox müddət ərzində heç bir həll yolunu həyata keçirə bilmədi. 44 günlük vətən mübarizəsi nəticəsində Azərbaycan öz ərazilərini özü azad etdi. Azərbaycanın mübarizəsində hər zaman dəstəy vermişik və bundan sonra da verəcəyik.